Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Koronavirustan vəfat edən müğənni Seyyad Əlizadənin nəşi dəfn olunmaq üçün bir saylı kliniki tibbi mərkəzi Moğulundan doğulduğu Füzuli rayonunun Babı kəndinə yola salınıb. Bir az News 24 azı istinadən xəbər verir ki, ifaçı ilə vidalaşmaq üçün sənət yoldaşlarına yalnız əməkdar artist Yusif Mustafayev xəstəxanaya gəlib. Onun sözlərinə görə mərhum ifaçının həmkarlarından bir neçəsi gecə saatlarında xəbəri eşitdikdən sonra bir saylı kliniki tibbi mərkəzə toplaşıblar. Həmkarı ilə vidalaşan Yusif Mustafayev Seyyad Əlizadənin hər zaman dostcanlı mərd biri kimi xatirələrdə qalacağını deyib. Seyyadın sağalması üçün qurbanlar demişdi. Amma Seyyad getdi. Ümumiyyətlə koronavirustan korifeylərimiz dünyasını dəyişdi.